Sabah Laçına növbəti köç kervanı yol açır. Bugün onların sevincinə şərik olub, bizlə keçirdikləri hissləri bölüşməklərini istədik. Doğrudan da bir damla qan axıtmadan Laçına qayıtmaq qürur vericidir. İşğaldan azad olunan Laçına bundan əvvəl ilk köç olub, sabahsa böyük qaydışın ikinci mərhələsi baş tutacaq. Sevincimin hədi yoxdur. Amma sevincimi, yəni, bəzən qəhərlə bölürəm. Yəni, çünki başqa forması yoxdur. Bilirsiniz, köçkünlük var, məcburi köçkünlük var. Mən məcburi köçkün idim. Amma indi sadəcə köçkün oluram. Və öz yurduma və o köçkünlük sona yetir. Deyilən bu sözlər dədə-baba torpağına qayıdan hər bir azərbaycanlının yalnız dilə gətirə bildikləridir. Ramin Abdullayev deyir ki, mən Laçından çıxanda 17-18 yaşım var idi. Bugün bədənimin bir hissəsini qoyub gəldiyim torpağa təlaş hissi, can qorxusu ilə deyil, öz xoşumla, ürəkdən istəyərək və sevərək gedirəm. May ayının 16-sı çıxdığım yadıma düşür və o halları yadıma salmaq belə istəmirəm. Bütün çəkdiyim istirapların detal əvəzə ödənmiş formada mən torpağıma qayıdıram. Sevinci təkcə torpaq sevgisi deyil, həmçinin doğulub boya başa çatdığı evlə bağlıdır. Çünki Abdullayevlərin evləri böyük qayıdış çərçivəsində yenidən təmir edilərək onlara təqdim edilib. Yer, ərazi tərəfdən mümkün deyil onu tanımamaq. Yəni, hə, bu mənim evimdir belə bir fikir üstündə. Yəni, reallaşdı ki, hə, bu mənim evimdir. Amma həqiqətən gözləmədiyim formada. Yəni, gözləmədiyim formada doğrudan o ev başa gəlib. Eyni zamanda köhnə içimdə olan, uşaqlığımda içimdə olan hisslər, yəni ki, baxanda itmir. Gözəl hadisələri bizə yaşadan həqiqətən cənab prezidentə borcluyuq. Bərabər yaşamışıq Laçının həsrətin, çünki onunla ailə qurub, istərsimizə insanın qalan bütün həyatı ailə qurduğun həyatdır. Çünki həyat qurursa, mən oranı arzulamışam, o yüzden nəzir demişdim. Şükürlər olsun ki, nəzirim yetişir bütün qohumların arasında. Ən birinci gəlinəm ki, mən Laçına gedirəm, mən bununla fəxr edirəm. Azər, deyəsən sevimli oyuncağını Laçına aparırsan, hansı hissləri keçirdirsən? Yəni, çox həyəcanlıyam, sevimli də oyuncağımı aparacağım, yəni. Atanın doğduğu evinə gedəcəm, yəni çox həyəcanlıyam. Abdullayevlər ailəsinin qonşuları və qohumları da onların sevincinə şərik olaraq göz aydınlığı verdilər. Sağ ol, bizim başımıza. Çox keçməz ki, Abdullayevlərin daddığı bu sevinci bütün Laçınlılar, həmçinin digər işğaldan azad edilən torpaqlarımıza köçmək istəyən bütün ailələr yaşayacaq. Doğma Laçınımız qarşıla, əbədi sakinlərin gəlir. Aytac Babayev, Rüstəm Abdullayev, ATV Xəbər.